Amerika Birleşmiş Ştatları Prezidenti Joseph Biden'ın çıxışı sosial şəbəkələrdə gündəm olub. Ağ Ev lideri tribunaya qalxarkən ayağı Braziliya bayrağına ilişib. Onun hərəkətləri Braziliya liderinin qıcıqlanmasına səbəb olub. Eyni zamanda Birleşmiş Ştatlar lideri Braziliyanın prezidenti Luiz Inácio Lula da Silva ilə birgə çıxışından sonra onun əlini sıxmadan zalı tərk edib. Məlumat üçün bildirək ki, Amerikalı lider bundan əvvəl də dəfələrlə çıxışları ilə gündəm olub. O, iyunun 2-sində Amerika Birleşmiş Ştatlarının Hərbi Hava Qüvvələri Akademiyasının kursantlarının buraxılış mərasimindəki çıxışından sonra tribunanı tərk etmək istəyərkən ayağı büdürüyüb və yıxılıb.